implant təsirli protezlərin bəzi növlərini sizə təqdim eləmək istəyirəm. Şəkildə gördüyünüz bu ball attachment sayılır, yəni şarikli birləşməli implant təsirli protez. Bu növbətisi locatorlərdir. Bu locator sistemi də daha sabit sistem hesab olunur ball attachmentə nisbətən və ən sabit sistem hesab olunan isə bar protezlərdir. Bar protezlər nəyə görə digər sistemlərdən fərqlidir? Ümumiyyətlə bu sistemlər necə istifadə olunur? Bu gördüyünüz şarik və ya locatorlar ağız hissəsində qalan hissələr protezin içində, xüsusi karkasın içərisində rezin həlqələr olur və bu rezin həlqələr həmin nahiyələri keçərək sabitliyi təmin edir. Bar protezdə isə bunlardan fərqli olaraq implantlar bir-birinə birləşdirildiyi üçün, xüsusi bar karkas vasitəsilə birləşdirildiyi üçün onlara düşən yük bərabər paylanılır və rezinlərin sıradan çıxması çox gec müddət olur. Və ona görə də implant dəstəkli protezlər içində ən çox tövsiyə olunan implant üstü bar protezlərdir.